Birleşmiş Ştatların dövlət katibi Anthony Blinken Türkiyəyə səfər edəcək və diplomatik mənbədən əldə edilən məlumata görə Blinken noyabr ayının 5-də Ankara'da olacaq. Nəzərə alaq ki, İranın Xarici İşlər Naziri gəldi Türkiyəyə, ardınca Blinken'in səfəri ehtimal olunur və bütün bu proseslərdə, hansı ki müharibə olan ərazilərdən və bu müzakirələrdən söhbət gedir. Türkiyə həmişə tərəfləri sülhə dəvət eləyən, sülh üçün çalışan bir tərəf kimi qiymətləndirilib. Məsələ, Blinken'in səfərini bu istiqamətdə təhlil edib və ya yoza bilərikmi? Sülh üçün gəlir, Türkiyəni prosesə cəlb eləmək istəyir sülh baxımından. Əslində bu dediyiniz mümkün versiyadır. Çünki müharibədən öncə Türkiyə tərəfi Fələstindən İsrailin, baxın, Fələstindən İsrailin bir danışıqlara gedilməsi, Türkiyədə keçiriləcək neytral danışıqlarda bir ortaq konsensusun əldə edilməsi üçün vasitəsilik missiyasını təklif etmişdir. Və çox maraqlıdır ki, həm İsrail-Türkiyə münasibətlərinin normallaşması, həm də Türkiyənin İsraillə Fələstini barışdırmaq səyləri fonunda bu proseslər baş verdi və İran tərəfi də artıq Türkiyəyə rəsmi səfər edibdi və bundan sonra da Amerika tərəfi gəlmək istəyir. Yəni, ortadakı siyasi mənzərə bundan ibarətdir ki, İran Türkiyəni radikal formada prosesi cəlb etmək, təktərəfli Fələstini dəstəkləməsini, Həmas dəstəkləməsini istəyir və beləcə İsraillə münasibətlərin pozulmasına çalışır. Amerika tərəfi isə Türkiyənin ən azından regionda neytral bir ölkə olaraq qalmasını və gələcəkdə də Fələstinlə İsrail arasındakı danışıqların məhz Türkiyədə davam etməsini, Türkiyənin neytral bir vasitəçisi kimi qalmasını istəyir. Bu baxımdan hesab edirəm ki, Amerika Türkiyənin İran, ən azı İranın istədiyi tərzdə proseslərdə iştirak etməsini istəmir. Nəzərə almaq lazımdır ki, Türkiyə Amerikanın yaxın şərqdəki ən önəmli müttəfiqidir. Türkiyədə bugün Amerika bazaları var və belə desək, yaxın şərq siyasəti Amerikanın həm də Türkiyənin üzərindən getməkdədir. Buna görə də Türkiyənin itirilməsi, Türkiyənin siyasi xəttinin dəyişdirilməsi və radikallaşdırılması Amerikanın maraqlarına heç bir halda sərf etmir. Və böyük ehtimalla Amerikanın belə deyək, maraqlarının olması üçün Türkiyənin də maraqları təmin edilməlidir və Amerika ilə Türkiyə arasındakı mövcud bəzi problemlər bu mövzu ətrafında da həll edilə bilər.